Mən bu sənətə uşaqdan başladım. Belə uşaq işə atamın yanına gəlib sənət öyrənirdim. 78-ci ildə məktəb qutaldım və başladım özüm sərbəst işləməyə. Atam mənim məşhur şəbək ustası olub. Usta Əşrəf, məşhur usta Əşrəf. Yəni 50-ci illərdə xan sənətini bərpa edib. Bu sənət itib batmışdı. 50-ci illərdən sonra həyata qayıtdı mağlar. Bərpadan sonra bu sənət başladı inkişaf eləməyə, bəli. Atam məktəb yaratdı, dışarı cəhdlər yetişdirdi. 45 ildir bu sənətlə məşğulam. Bu bizdə 4 nəsil davam edir. İndi də 2 oğlum davam edir bu sənəti. Bizim borcumuzdur ki, bu sənət ölməsin. Biz bu şəbəkə sənətinin inkişafını xan sarayı ilə bağlayırıq. 18-ci əsrdə yəni bu sənət inkişaf eləmişdi. Amma ondan qabaq bizdə daş şəbəkələri olub. Sonra şüşəsiz şəbəkələri olub taxtadan. Amma bu şüşü ilə şəbəkə əsas biz bağlayırıq xan sarayı ilə. Şüşəli şəbəkə 18-ci əsrdən başlayıb inkişaf eləməyə. Şəki xan sarayında olan şəbəkələrin dünyada analoğu yoxdur. Nəyə görə? Ona görə ki, orada ən xırda şəbəkə nə var? 1 metr kvadratda 14 min hissə var. 5 min də var, 10 min də var. Yəni ən xırda şəbəkə növü bizim Şəki xan sarayındadır. Şəbəkə taxta və şüşədir. Bu taxta hissəsi, yəni yerli taxtadır, meşələrdə olur. Əsas fıstıq ağacından olacaq. Bu ağacı biz 15-20 gün buxarda pişiririk. Bu ağacın şirəsi çıxmalıdır. Şirə çıxmasa ömrü qısalır. Şirə çıxandan sonra qurd işləmir bu ağaca. Həm əyilmir, həm də ömrü uzanır. Həm də bu ağacda elastikli yeməlidir. Quruyandan sonra bu taxtanı veririk istehsala xırda-xırda. Şüşə yeri, pax yeri, yaxa yeri açırıq və taxtaları xırda-xırda doğrayırıq. Bir detal hazır olmaq üçün 7-8 əməliyyat çəkməlidir. Burada nə tələb olunur? Dəqiqlik. Deməli burada həndəsə, riyazat, rəsm xətt mütləq bilmək lazımdır. Yəni elmi bilməyən adam bu sənətə girə bilməz. Yəni ki, bu bir elmdir, aşılmayan bir kitabdır. Eski işləyəndən sonra başı yox, şüşə üzərində işləməyə, taxt üzərində işləməyə. Şüşələr kəsirik bir-bir, doğru yox, müxtəlif bucaqlarda. Rəhlər bir sonra nədir? Bu rəhlər insana istirahat verir. Məsələn, baxırsan rəhlərə birinci gözağa çarpır, 8 cürşəyə. Sonra orada şəmsin növü var şəbəkənin, o günəş rəmzidir. Məsələn, baxırsan elə bir günəş formasıdır. Sonra da dülbəli figura eləməcəyən, romb deyilə bilim, dülbəli figura eləməcəyən adam baxır, zövq qalır. Şüşə indi bizdə Rusiyadan gəlir, amma xan sarayında istifadə olunan şüşə qədimdə İtaliyadan gəlir. Muranın şüşələri olur, Venesiya şüşələri. Onların qalınlığı 1 mm, indikilər 3 mm-dir. Yəni o 1 mm şüşə indi yoxdur. Və xan sarayına baxsanız orada rəhlərin çavazalı çoxdur. Amma bizdə indi hal-hazırda 4 dənə rəh var. Hər rəhdən 2 açıq və tündür. Mən deyərdim ki, bizim şəbəkələr bütün dünyanı gəlir. Dünyanın müxtəlif yerlərində sərgilərimiz olur. Məsələn, Səudiyyə Ərəbistanında İslam Konferansı Təşkilatının sədirliyi ilə bizim böyük bir sərgi oldu. Orada, deməli, Azərbaycandan 3 sənətçi var idi. Bir şəbəkə, bir xalça, bir də musiqi alətləri. Orada mən bütün pavilyonu hərləndim, dünya üzrə idi orada. Yəni, baxdım, görək, şəbəkəyə oxşar şey var, yoxdur. Şəbəkəyə oxşar şey yoxdur.
Müslüman dövlətlərində oyma şəbəkələri var, şüşəsiz şəbəkələr var. Amma şüşəli şəbəkə, mən deyərim ki, məhz Azərbaycana xas olan bir sənətdir. Bizim işlərimiz hər yerdə var. Vatikandan bizim sifarişimiz oldu. Sonra Fransadan bizim sifarişlərimiz, İngiltərədən, Amerikanın özündə məsələn şəxsi ev muzeylərində bizim işlərimiz saxlanılır. Yaponiyanın özündə də var bizim işlərimiz. Yəni çoxdur bizim işlərimiz. Ona görə də bir içində şəbəkə sənəti yaşayır və inkişaf edir. Uşaqlara baxırıq, yoxlayır. Məsələn, 10 dənə uşaq gəlir, atası, anası gəlir, deyir ki, bu öyrənsin, gəlsin, öyrənsin. Biz bunu yoxlayırıq. Görək, bunda bir balaca anlayış var, savad var. O ələh deyiləri, ələhləyirik. Məsələn, 100 nəfərdən, məsələn, 1 nəfər çıxanda o böyükdür bizim üçün. Gəlir, məsələn, valideyn gəlir, deyir ki, bu uşaq oxumur da tutalım, məktəb oxumur, qoyuram sənətə. Yoxlayırıq, görək, bu nə tərəf. Uşaqda savad yoxsa, birinci riyaziyyat deyirəm, rəsim xəyat, həndəsə bunlar. Savadsız uşaq bu işə girə bilməz. Ona görə ki, bir azca da olsa, olsun, onda bir bazı olsun başında. Sonra biz onun davamını davamlətdirib, burada inkişaf elətdiririk o. Bir azca da olsa. Yəni o uşağın özünün asılıdır. İndi vallahi mən estafeti vermişəm. Vermişəm estafeti. Mən öz borcumu yerinə yetirmişəm. Müqəddəs borcumu yerinə ki, bu, yalnız ki, bu getdi. İndi uşaqlar da çalışar ki, ötürsün. İndi görə o, insan bu belə şey, daxildən gəlsin. Nəvəm yox dələ ki, indi görə qismət olsa, gələcək inşallah. Atam rəhmətli deyərdi ki, vaxt var idi mən, köy almağa pulum yox idi. İndi olur, şükürallah, sifarişlərimiz olur. Turistlər gəlir bura, turistlər bizim işlərimizi alır. İndi bu yaxında bildə olsun, cənab prezident və Mehriban xanım gəldi bura. Bizlə, yəni, biz görüşdük, yüksək səviyyədə qiymət verdik. Yəni, hətta cənab prezident dedi ki, bilirəm, bunda bu işdən dünyada yoxdur. Yəni, burada yaxşıqlar, müslümanlar, heç nə yoxdur. Bəli, bəli, yox, yoxdur, bilirəm mən. Bu, dünyada bir dənədir. İndi bizdə burada emalxana bərpa olunur, yüksək səviyyədə və burada bizə şərait yaradır dövlətimiz. Bu sənət biraz inkişaf edir. Yəni burada biz muzey kimi, yəni şəbəkə muzeyi kimi fəaliyyət göstərmişdik. Burada bizdə turistlər üçün master kurslar verir. Turist özü gəlir, burada özü şəbəkəni yığır və özü ilə Azərbaycanın turisti kimi aparacaq özünə. Turistlər bura girirlər, çıxmaq istəmirlər. Gülbəcə suallar, saatlarla maraq-maraq göstərirlər. Hər şeylə maraqlanırlar, çox belə məhətlər qalırlar ki, yəni belə bir şey dünyada yoxdur da. Mən ona göstərəndə onlar, hamısını elə baxır ki, yəni ki, oğlum belə bir şeydir da. Həqiqdən maraqlıdır da. Təsəvvürləyin, yapışqansız, mismarsız, heç nəsiz bir-bir toxunma üsulu ilə. Mən şəbəkə ustası olmasaydım, valla elə şəbəkə ustası olasaydım da Allah-Təala qismət eləyib bunu mənə, Allah qismət eləyib, Allah versin, şəbəkə ustası olmuşum.